Bugünkü real islahatda startapların inkişafından, Azərbaycanda bu sahədə görülən işlərdən danışacağıq. Enterprise Azərbaycan portalı startapların inkişafına necə dəstək olur? 5 il ərzində hansı işlər görülüb? Bu ölkələrin genişliyi və spektr bir daha sübut edir ki, Startup School layihəsinə maraq təkcə Azərbaycan deyil, onun hüdudlarından kənarda da səs saldı. Startup School 1 və Startup School 2 layihələri niyə yaradılır? Nələrə nail olundu? Özbəkistanda və Birləşmiş Ərəb Əmirliyində uğurla tətbiq olunur. Startup ekosistemi süni intellektin imkanlarından hansı formada istifadə edə bilər? Bütün bu sualların cavabı bugün 16:30-da Real TV-də.